2026-cı ilin noyabr ayının 1-dən Azərbaycanda avtomobillər üçün yeni icbari sığorta müqavilələri kağız şəhadətnamələrdə deyil, elektron sənəd formasında bağlanacaq. Bu tarixdən etibarən avtomobillərin icbari sığortasının satışı elektron qaydada həyata keçiriləcək. Noyabrın 1-nədək informasiya sistemi vasitəsilə bağlanılan avtomobillərin icbari sığorta müqavilələri təminat müddətlərinin bitdiyi tarixədək sığorta təminatına daxildir. Bu barədə icbari sığorta bürosunun icraçı direktoru İlhan Quliyev keçirdiyi mətbuat konferansında məlumat verib. O bildirib ki, elektron imza və elektron sənət haqqında Azərbaycan Respublikasının qanununa əsasən elektron sığorta müqaviləsi sığortaçının elektron imzası ilə təsdiq edilən və texniki və proqram vasitələrinin kömək ilə yaradılan, saxlanılan, emal edilən, örtülən, qəbul edilən sığorta müqaviləsidir. İlhan Quliyev elektron sığorta müqaviləsinin bağlanması qaydaları haqqında danışıb. İcraçı direktorun sözlərinə görə elektron sığorta müqaviləsi üzrə sığorta haqqı bank, internet, poç və ya bank ödəmə terminallarından ödənilə bilər. O vurğulayıb ki, elektron imza və elektron sənət haqqında Azərbaycan Respublikasının qanununa əsasən elektron sənət daxili və xarici təqdimat formalarına malikdir. İlhan Quliyev sığorta müqaviləsinin elektron qaydada bağlanılmasının üstünlükləri haqqında da məlumat verib. Şalə Bayramlı, Elgün Vidadi oğlu, Orxan Elxanlı, Səs TV.